Xoşbəxtlik seçilib uzaq bir küncə. Gözlərim həsrət xırda sevincə. Ürəyim sürətlə vurur durmadan. Xəyalın yuxuma qonaq gəlincə. Gəlmişdin fikrimə, xəyala daldım. O gündən bu günə xəyalda qaldım. Özüm də bilmədən vaxtsız qocaldım. Xəyalın yuxuma qonaq gəlincə. Gəlirsən yanıma, sevinirəm mən. Xoşbəxtlər içində görünürəm mən. Ayılıb kədərə bürünürəm mən. Xəyalın yuxuma qonaq gəlincə. Ömər sevincindən uçur havada. Gecə yarı görüb şirin yuxuda. Sevincdən ağlayır yuxu olsa da. Xəyalın yuxuma qonaq gəlincə.